Qarabağımız sürətlə dirçəlir, böyük qayıdış proqramı uğurla icra olunur. Bugün növbəti köç karvanı Qaradağ rayonundakı Qobo Park 3 yaşayış kompleksindən Laçın rayonunun Zabux kəndinə yola salınıb. Atababa yurduna geri dönən sakinlər Zabux kəndində vaxtilə yaşadıqları işğala son qoyulduqdan sonra bərpa edilən və ya yenidən tikilən evlərdə əbədi yaşayacaq. Prezident İlham Əliyevin tapşırığına uyğun olaraq Laçın rayonunun Zabux kəndinə növbəti köç karvanı yola salındı. Köçürülənlər arasında ölkənin müxtəlif ərazilərində yataqxana, sanatoriya, pioner düşərgəsi, yarımçıq tikirilər və inzibati binalarda müvəqqəti məskunlaşan ailələr üstünlük təşkil edir. Bu mərhələdə Zabux kəndinə daha 121 nəfərdən ibarət 30 ailə köçürülüb. Çox həyəcanlıyam da, yəni gözəl bir hissdir. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Bu hissi deməklə ifadə eləmək olmur. Bunu yaşayan bilir ki, nə gözəl hissdir. Allah cənab prezidentimizin canını sağ eləsin, şəhidlərimizə rəhmət eləsin, qazilərimizə şəfa versin. Biz bunu möcüzə bilirdik, ancaq şükür bu günə ki, biz bu gün reallığı gördük və qayıdırıq öz torpağımıza. Şəhidlərimizə Allah rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Daima, hər zaman ölkəmizdə, gözəl Qarabağımızda sülh və əmin-amanlıq olsun. Sevincimizin həddi hüdudu yoxdur. Bu torpağımızı bizə bəxş eləyənlərə Allah ömür versin. Şəhidlərimizə rəhmət diləyirik. Qazilərimizə də can sağlığı. Vətənə qayıdırıq, nəvələrimlə qayıdırıq. Ali Baş Komandanımıza can sağlığı, qazilərimizə şəfaət edirik, ordumuz var olsun. Bununla da Zabuxda 170 ailənin, yəni 688 nəfərin daimi məskunlaşması təmin edilib. Sənan Bəhrəmli, Ələkbər Baxşıyev, ATV Xəbər.